Daha 3 modul tipli xəstəxana istifadəyə hazırdır. Bu, COVID-19 pandemiyasının ölkəmizdə yayılması ilə mübarizədə olduqca mühüm əhəmiyyət daşıyır. Modul tipli xəstəxanaların quraşdırılması ilə ölkənin səhiyyə sisteminin əlavə 2000 çarpaylıq ehtiyatı yaranır. Prezident İlham Əliyevə məlumat verildi ki, 3 modul tipli xəstəxanalardan biri Bilyək qəsəbəsindəki 28 saylı Bilyək Birləşmiş Şəhər Xəstəxanasına, digər ikisi isə Sumqayıt şəhərində 1 saylı Şəhər Xəstəxanasına və Abşeron rayonunun Saray qəsəbəsindəki xəstəxanaya təhkim oldu. Hər cür şəraitin yaradıldığı ümumilikdə 100 palata və 200 çarpayı yeri olan 3 korpuslu bu xəstəxana kompleksləri mərkəzləşdirilmiş oksigen generator sistemi ilə təchiz olunub. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva həkim kollektivi ilə görüşdülər. Bundan sonra video bağlantı vasitəsilə bir saylı Sumqayıt şəhər və Abşeron rayonundakı Saray qəsəbə xəstəxanasına təhkim olunan modul tipli xəstəxanalarının açılışı oldu. Qeyd edək ki, ilk belə xəstəxana mayın 7-sində paytaxtda istifadəyə verilib. Daha 6 kompleksin isə bölgələrdə inşa edilərək istifadəyə verilməsi nəzərdə tutulur.